Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Mən FES Tədris Mərkəzinin ingilis dili müəllimi Nigar Xudiyeva. Bugün sizlərlə quantifiers, yəni kəmiyyət bildirən ifadələrdən danışacağıq, kəmiyyət bildirən sözlərdən. Dərsə keçməzdən əvvəl xatırladım ki, ödənişli və yaxud ödənişsiz dərslərimizlə maraqlanmaq üçün 077-598-3800 nömrəmizlə əlaqə saxlaya bilərsiniz və yaxud videoların davamını Elm TV YouTube kanalımızdan izləyə bilərsiniz. İndi isə keçək mövzumuza quantifiers, kəmiyyət bildirən ifadələr. Kəmiyyət bildirən ifadələr əslində hər birimizin bildiyi ifadələrdir, yəni yeni bir şeylər yoxdur. Sadəcə ayrılıqda hər birindən xırda-xırda danışacaq ki, hansı cəmdən istifadə olunur, hansı xəbər necə olur və s. Başlayaq ilə hər birimizin bildiyi many, much ifadəsindən. Many, much, yəni ikisi də çoxlu deməkdir. Çoxlu. Bunların fərqləri nədir? Many istifadə olunur sayıla bilən, yazıram, sayılan cəm isimlərlə və xəbəri də cəm olur. Xəbəri cəm olur. Much isə istifadə olunur sayılan tək isimlərlə, onsuz da bilirik ki, sayılan isimlər cəmlənə bilməz. Buna görə də xəbəri də tək olur. Xəbəri tək olur. Bu, many ilə much-ın sifət rolunda çıxış etməsidir. Yəni necə? Many ilə much çoxlu mənasında isimdən əvvəl gəlir və ismi təyin edir. Məsələn, deyirəm ki, I have got many books. Mənim çoxlu kitablarım var, düzdürmü? Many istifadə olundu sayılan cəm isimlərlə, ona görə yəni, ismi sayılır deyə cəmlənir. Daha doğrusu, əgər xəbər desəydik, məsələn desəydim ki, many of the books are interesting deyəcəm. Çünki niyə? Dedik ki, bunun xəbəri cəmdə olur. Many of the book yazmışkən, elə ikisində də deyək ki, many-dən də, much-dan da sonra of gələ bilər. Fərqləri də yenə eyni şəkildə olacaq. Hər ikisindən of gəlsə də, sonra of gəlsə də, özündən sonraki ismi ya götürəcək the article ilə, many of the books, ya götürəcək işarə əvəzliyi ilə, məsələn, many of these books və yaxud many, much of this book və yaxud that money. Book deməyək, money deyək, çünki money sayılmır. Ya da götürəcək yəli əvəzliyi ilə. Məsələn, many of, many of my books, many of, much of my money və s. Deməli, many ilə much hər ikisi özündən sonra of götürə bilir. Of-dan sonraki ismi ya the article ilə götürəcək, ya işarə əvəzliyi ilə, ya da yəli əvəzlikləri ilə götürəcək. Niyə the ilə götürülür? Yəni, belə bir şey deyim sizə. Məsələn, many people deyirik, düzdür mü? Many people. Bir də many of people demirik. Many of the people deyirik. Niyə? Bu niyə z artiklına istifadə olunur? Many people çox insanlar deməkdir. Yəni, əksər insanlar, çox insanlar. Yəni, fərqi yoxdur. Hansı insanlardan söhbət gedir, geçsin. Ümumi insanlardan söhbət gedir. Burada isə niyə? Many of. Of, un, in, un, un deməkdir. Düzdür mü? İnsanların çoxu deyəndə bizə belə sual yarana bilər. Hansı insanların çoxu? Nə qədər insan var ki, onun çoxundan danışırıq? Ona görə z artıqlı qoyuruq ki, burada artıq the people deyəndə, məsələn, mən bilirəm ki, tutaq ki, deyirəm ki, there are 15 people at the class. Sinifdə 15 nəfər var, 15 insan var. Və 15-in çoxu, artıq biləcəm ki, bu müəyyən qədər olan insanların çoxundan söhbət gedir. Aydın oldu, ona görə həmişə bunlardan sonra of gələndə isim mütləq şəkildə özündən əvvəl bir dənə təyin edici götürəcək. Bu ya the article olacaq, ya işarə əvəzi, ya da yəlik əvəzi olacaq. Many ilə much-ı bildik. Many dedik ki, isim, sifət kimi ismin qarşısında istifadə olunur, həmçinin much. Much həmçinin zərf kimi də istifadə oluna bilir. Yazıram, many zərf olmaz. Zərf olmaz dediyim nədir? Yəni, feildən sonra biz many qoya bilmərik. Feil plus many olmaz. Yəni, zərf kimi çıxış edə bilməz. Sifətlə zərfin fərqini bilirik ki, sifət isimdən əvvəl gəlib ismi təyin edir. Zərf isə feildən sonra gəlib feili təyin edir. Amma much zərf kimi də çıxış edir. Zərf ola bilir. Məsələn, deyirəm ki, he ate much.
O çok yedi. Burada much'ın sinonimi ne olacak? A lot. He ate a lot da diyebilirim. He ate much da diyebilirim. Hiçbir farkı yoktu. Bu formada much istifade olunacak zərf kimdə, yəni istifadə olunacaq. Feildən sonra da gələ bilər, amma many gələ bilməz. A lot-dan danışmışkən, much ilə many-nin bir dənə də sinonimi a lot of-dur. A lot of da çoxlu deməkdir. A lot of-un bunlardan fərqi nədir? Həm sayıla bilən, sayılan cəm, həm də sayılmayan isimlərlə istifadə olunur. Sayılmayandırsa da necə olacaq? Tək isimlərlə. Sayılmayan tək. Məsələn, siz deyə bilərsiniz ki, I have got a lot of books və yaxud deyə bilərsiniz ki, I have got a lot of money. Yəni, çoxlu pulum da olanda a lot of-dan deyə bilərsiniz. Az da, daha doğrusu, kitabım da olanda a lot of-dan deyə bilərsiniz. Bəs yaxşı, bunun bundan fərqləndirən ikinci cəhət nədir? Elə hər yerdə onda a lot of qoyardıq da. Elə deyil, many much istifadə olunur həm təsdiq cümləsində, həm sualda, həm də inkarda. Amma a lot of yalnız və yalnız təsdiq cümləsində istifadə olunur. Məsələn, mən deyə bilmərəm ki, do you have a lot of books? Deyə bilmərəm. Sual cümləsi olduğuna görə mən orada a lot of da istifadə edə bilmərəm. Do you have many books? Deyərəm. Many-ni istifadə edərəm. Amma a lot of yalnız və yalnız təsdiq cümləsində istifadə olunur. Bu aydın oldu. A lot of, many much. A lot of bir də zərf kimi istifadə olunur. Necə? Of onsuz da ismə aid xüsusiyyətdir. İsimdən əvvəl gəlib, yəni özündən sonra isim götürür. Belə deyək. A lot of özü zərf kimi çıxış edəndə of düşəcək. Məsələn, necə bayaq dedi, he ate much. Deyəcəm ki, he ate a lot. O çox yedi deyəndə və yaxud she speaks a lot, çox danışır deyəndə mən artıq burada of yazmayacağım. Yəni, biz testlərdə isimdən əvvəl nöqtələr qoyulsa, variantda a lot varsa çıxacaq. Heç vaxt a lot isimin əvvəlində gələ bilməz. A lot of isimdən əvvəl gəlir, a lot isə feildən sonra gəlir. Bu aydın oldu. Many, much, a lot of. A lot of-u əvəzləyən bir dənə sinonimi də var. Plenty of, plenty of və lots of, lots of. Bunlar ikisi də həm sayılan, həm sayılmayan isimlərlə istifadə olunur. Kopya a lot of kimi. Amma bunlar zərf kimi yox. Elə bunlar isim, sifət kimi ismin qarşısında istifadə olunur. İsmi təyin edir, ismin miqdarını göstərir. Aydın oldu bu kəmiyyət bildirən ifadələr. İndi isə bunları silirəm, keçirəm bunların əksi, çoxlardan danışdıq, indi isə biraz azlardan danışaq. Bunları silim. Aha, əslində biz bunları isim mövzusunda danışmışdıq ki, isimləri keçəndə sayılan isimlərlə, sayılmayan isimlərlə istifadə olunan kəmiyyət bildirən sözlər. Onların içində də keçmişdik. Ona görə bunlar sizə artıq tanış gəlməlidir. Həmçinin few, a few, few, a few, little, a little. Few, a few, little, a little. Hər ikisi az, çox az deməkdir. Few istifadə olunur sayılan cəm isimlərlə. Bir də çox adam bunu qarışdırır ki, few azdırsa, niyə sayılan cəm isimlə istifadə olunur? Baxın, bir dənə deyil ki, azdır, düzdürmü? Miqdar əgər ingilis dilində birdən çoxdursa, istənilən halda sayılandırsa cəmlənəcək. Amma little sayılmayan olduğuna görə, özündən sonra, yəni sayılmayan tək isim götürür. Xəbərlərdə özünə uyğun olaraq bunun xəbəri cəmdə, bunun xəbəri təkdə olacaq. İndi gəlin, baxaq görək. A few nədir? Few nədir? Və yaxud a little nədir? Little nədir? Bunların əslən çox adam çox da fərqləndirmir, amma fərqləri çoxdur. Baxın, ilk öncə onu deyim ki, əsas fərq few-nan little inkarlıq yaradır. İnkarlıq yaradır. İnkarlığı yaradırsa özü əgər, deməli, inkar cümləsində istifadə olunmaz. Nə demək istəyirəm? Yəni, bir cümlədə əgər no varsa və yaxud not varsa, hardly varsa, scarcely varsa, never varsa və s. bunlar varsa, inkarlıq düzəldən hər hansısa bir əvəzlik varsa, mən artıq ora little-nan few-nu yaza bilmərəm. Çünki artıq yəni inkarlıq var da, məsələn, mən yazıram ki, I do not
have tutaq ki enough money. Mənim kifayət qədər pulum yoxdur. Düzdürmü? Kifayət qədər pulum yoxdur. Və yaxud I don't have money. Mənim pulum yoxdur. Heç bunu yazmayaq. Deməli mən burada yazsam ki I don't have little money. Little money özü pulun azlığını göstərir. Yəni yox dərəcəsindədir. Day bu don't nədir? I don't have little money-ni hərfi tərcümə eləsək, o deməkdir ki, mənim az pulum yoxdur. Yəni bu da artıq tam əksinə, iki inkar gələndə tam əks mənanı verir. Yəni çox pulum var. Və bu format səhvdir. Ümumiyyətlə çox pulum var demək üçün də biz bu formatda cümlə qura bilmərik. Ya deyərik ki, I have a lot of money və ya I have much money. Ya da deyəcək ki, I don't have money. I don't have enough money. Fərqi yoxdur. Pulum yoxdur. I don't have any money. Hər şey deyə bilərik. Biz bilirik ki, bunu da xatırlayaq bir dənə. No-dan sonra eni gəlməz. Testlərdə çox rastımıza çıxır. Amma not gördüksə, artıq digər tayını, yəni enini axtaracaq. Not olan cümlədə adətən eni olur. I don't have, məsələn, any money. Mənim pulum yoxdur, heç pulum yoxdur. Yəni, bilin ki, bu ikisi inkarlıq özləri yaratdığına görə artıq ikinci bir inkarlıq olmur. Məsələn, belə də deyə bilərəm ki, I have little money. Elə bu o deməkdir ki, pulum yoxdur. Yəni, o qədər az pulum var ki, tutaq ki, bir dənə evə gedib çıxa bilirəm o pulla. Başqa heç bir şey edə bilmirəm. İndi baxaq görə a few-nun və a little-nun little-un. Bunlara aydın oldu ki, a little-nun few olanda o qədər azdır ki, heç bir şey eləyə bilmirəm. Amma a little və a few kifayət edir. Yəni, bunlar azdır, amma kifayət edir. Məsələn, tutaq ki, kimsə sizdən qələm istəyir. Deyirsiniz ki, I have a few pens. I can give you one of them. Mənim çox az qələmim var, amma onlardan birini sənə verərəm. Sanki mənim 3 dənə qələmim var, birini sənə verirəm, ikisi mənə qalır. Amma siz deyə bilərsiniz ki, məsələn, do you have a pen? Və yaxud qələmim var, məsələn, kimsə sizdən soruşur. Yəni, borc almaq istəyir, düzdürmü? Özünə götürmək istəyir. Siz deyirsiniz ki, I have few pens. Mənim çox az qələmim var, yəni bir dənə qələmim var və bu mənə bəs eləyir, mən sənə ikinci bir qələm verə bilmirəm. Və yaxud iki dənə qələm var, biri dibindədir, tutaq ki, qurtarır, o birisi mənə lazımdır. Neysə ki, bu onun özünə bəs eləyir, artıq borc verə bilmir. Onda few istifadə edirsiniz, yox əgər varsa, kifayət eləyirsə, a few istifadə edəcəksiniz. A few ilə a little təsdiq cümlə, yəni istifadə oluna bilirlər, amma little, few inkarlıq yaratdıqlarına görə özləri inkar cümləsi yaradır və ayrılıqda bir inkar hissəciyi götürmürlər. Bu da oldu a few-dən a little. Little-ın bir dənə balaca mənası var. Little, balaca. Bunu da bilirik. Balaca mənasında sifət olur. Sifət. Yəni, özündən sonra həm cəm isim götürür, həm də tək isim götürə bilirlər. Tək isim. Okey, və sayılan isim götürür, yəni məntiqlə, sayılmayan balaca nə deyə bilərik? Heç bir şey. İndi gəlin, bunlardan danışmışkən, saçla soğudan danışmaq istəyirəm. Bunu əslində saçla soğunu hansı mövzumuzda danışmışdıq? Əvəzliklərdə, işarə vəzliklərində saçdan danışanda soğunu da vurğulamışdıq. Bir daha təkrar gedək. Saçla soğ, fərqi nədir? Saç və so, hər ikisi elə belə deməkdir. Elə belə deyəndə, məsələn, elə gözəl havadır ki, elə gözəl qızdır ki, elə çox nə bilim nədir ki və s. bu formada istifadə olunur. Bunu hələ ki silim buradan. Saç özündən sonra mütləq şəkildə isim götürür. Mütləq şəkildə. Bu isim ola bilər tək isim. Və ismin qabağında ola bilər sifət işlənsin. Çünki sifət biz demişik ki, istənilən ismin əvvəlində istifadə oluna bilər təyin edici kimi. Və yaxud ola bilər cəm isim götürsün, artıqlısız. Yəni, artıqlı da götürür, ismi də məcbur, mütləq götürür. Cəm isim götürə bilər, ola bilər də sayılmayan isim götürsün. Fərqi yoxdur, amma isim götürür, düzdürmü? So isə, ya sifət götürür, ya da zərf götürür. Zərfi yuxarıda yazım, sifətlə indi danışacağım. Zərf götürür. Baxaq, zərf götürəndə onsuz da heç bir şey. So quickly, so fast. Özünüz onsuz da isim götürə bilməz. Zərf də bu.
Sifət götürəndə də isim götürmür əslində. Məsələn, so beautiful. Deyirik ki, she is so beautiful. Onu so ilə deyirik. Amma mən deyəcəm ki, she is such a beautiful girl. O elə gözəl qızdır ki. Artıq orada girl sözünü mütləq istifadə etməliyəm. İndi baxaq. Bunlar özlərindən sonra kəmiyyət bildirən ifadələr götürür. So özündən sonra article götürməz. Article götürməz. Qəti şəkildə. Article götürmürsə, article götürmürsə, deməli kəmiyyət bildirən ifadələrdən a little, a few, a lot of-u götürə bilməz. Çünki onlar a article-ındandır. So many, so much, so few və so little. Bunları götürür və bunları götürəndən sonra istisna olaraq kəmiyyət bildirən ifadələri götürəndən sonra isim götürə bilər. Məsələn, I have so many questions. Questions. Bu mənada sanki qüvvətləndirici ədat kimi istifadə olunur ki, çoxdur, amma lap çoxdur da belə deyək. Mənim o qədər çox sualım var, yəni çoxlu sualım var, elə bu mənanı verir. Sadəcə, many-yə biraz da qüvvətləndirici ədat, biraz da sanki artırır. Sualı dəhşət çoxdur. I have so many questions. Mənim çoxlu sualım var. Sonradan sonra kəmiyyət bildirən ifadə gəldi, ondan sonra da isim götürə bildim. Such isə özündən sonra kəmiyyət bildirən ifadə olaraq, bircə dənə a lot of-u götürə bilər. Such a lot of. Və bundan sonra da təbii ki, isim götürəcək. Onsuz da such həmişə isim götürür. Such a lot of. Deməli, so a lot of görsək səhvdir. Such many, such little, such few görsək səhvdir. Amma bircə halda, bu sınağa da düşən sualdır ki, belə bir şey var idi. Such little, tutaq ki, toys. Aha. Belə bir şey var idi və saçdan sonra little-ı görən tələbələr düşündü ki, sonradan sonra little gəl və avtomatik sualı səhv çıxmışdı. Baxın, toys cəm isimdir. Düzdürmü? Little-dan sonra onsuz da cəm isim gələ bilmir normalda. Çünki little sayılmayan tək isimlərə aiddir, kəmiyyət bildirən ifadə olaraq. Axı, mən burada yazmışam ki, little-ın bir dənə balaca mənası da var. Biz baxmalıyıq ki, bu burada balaca mənasını verə bilərmi? Balaca oyuncaqlar. Bəli, verə bilər rahatlıqla. Deməli, bu balaca mənasını verir. Balaca, deməli, bu balaca mənasını verib sifətdir. Özündən sonra da isim gəlib. Mən də yazmışam ki, burada saç özündən sonra sifət götürüb isim götürə bilər. Deməli, bu düzdür. Deməli, siz çıxmamışdan əvvəl variantı. Diqqətlə baxmalısınız. Görün, bu isimdir, sifətdirmi, yoxsa kəmiyyət bildirən ifadədirmi? Variantı diqqətlə baxandan sonra artıq istədiyiniz variantı səhvdirsə, əgər çıxa bilərsiniz. Bu da oldu, so ilə saçın fərqi. Bu da aydın oldu mu? So, such, few, a few, little, a little da getdi. Aha. Bunları çalışın ki, qeyd edin mütləq, qeydlər götürün ki, izah təkrar üçün bir də kitabı və yaxud nə isə açmayın, elə qeydlərinizdən rahat baxın. Həm də insan qeyd götürəndə, həm qulaq asıb, həm özü yazanda daha çox yadında qalır. Okey. Deməli, gəlin baxaq only-ya. Only. Only, belə deyim. Çox az, bir qədər mənasını verir. Only özündən sonra article götürür, article götürür və article deyəndə özünə sonra ümumiyyətlə kəmiyyət bildirən ifadə götürür. Hansıları götürür? Only, a little, çünki dedik article götürür. Only, a few. Bir də only, some götürür. Only, a lot of götürmür. Çünki only azlıq bildirir, a lot of çoxluq bildirir. Yəni, bir-birindən yanaşı gəlində heç bir məna ifadə eləmirlər. I have only a little book. I have only few. I have only a little money. I have only a few books. I have only some questions, məsələn. Və yaxud some money. Fərqi yoxdur. Some həm istifadə olunur sayılan cəm isimlərlə, həm istifadə olunur sayılmayan tək isimlərlə. Sayılmayan tək isimlərlə. Only bu formada istifadə olunur. Sonra very-ni götürək. Very də çox deməkdir, çox. Amma very özündən sonra birbaşa isim götürmür. Məsələn, siz deyə bilməzsiniz ki, I have got very books. Yəni, bunun bir mənası yoxdur. Many books deyə bilərsiniz. Very to-nun sinonimidir. To.
To həddindən artıq deməkdir. Yəni, bu da çoxaltsan ki, çoxaltma dərəcəsi kimidir. Biri var ki, I have got much money. Biri var ki, I have got very much money. Yəni, həddindən artıq çox pulum var deyəndə very-dən və yaxud to-dan istifadə olunur. Sadəcə belə bir fərq var, indi onu da deyəcəm. Very özündən sonra artikl götürmür. Very much, very many, very few, very little. Bu formada kəmiyyət bildirən ifadələr götürür. Too da özündən sonra həmçinin too many, too much, too little, too few. Bu formada istifadə olunacaq. Bu da özündən sonra artikl götürməz. Too-nun digərindən fərqi nədir? Too biraz mənfi mənada istifadə olunur. Məsələn, siz deyəndə ki, məsələn, mən tutaq ki, sizi kimsə dəvət edirəm ki, gəl məndən gedək sinemaya. O deyir ki, I have got much homework. I have to go home. Mənim çox ev tapşırığım var və mən evə getməliyəm. Bu sadəcə deyir ki, mən gedib onları görməliyəm. Yəni, o işi, ev tapşırıqlarımı görməliyəm. Amma yox, siz desəsiniz ki, I have got too much homework. Artıq o biraz şikayətçisiniz sanki ki, həddindən artıq çox tapşırığım var, yazı qutara bilmirəm və s. Yəni, too həddindən artıq demək olsa belə, biraz mənfi mənada istifadə olunur. Bu ismin qarşısında gələndə həddindən artıq, daha doğrusu quantifiers-in qarşısında gələndə həddindən artıq mənasını verir. Yox, əgər cümlənin sonunda gəlirsə, too həmçinin deməkdir. Yəni, onunla qarışdırmırıq. Özündən sonra quantifier, sonra isim gəlirsə, həddindən artıq mənasını verir və sanki biraz da qüvvətləndirici ədat kimi istifadə olunur. Yəni, biraz da çoxaltma dərəcəsi kimi istifadə olunur. Biri var many, biri var too many, həddindən artıq çox və s. Bunlar da aydın oldu. Burada some-dan danışmışkən, some-dan any-dən də danışaq. Əslində, bunlardan da əvəzliklər mövzusunda danışmışıq. Some, any qısaca deyəcəm. Bir çox, bir qədər deməkdir. Any də həmçinin bir hissə, bir qədər mənasını verir. Some istifadə olunur təsdiq cümlələrdə. Any istifadə olunur sualda. Və inkar cümlələrində. İnkar cümlələrində. Some bir halda, əgər təklif, xahiş bildirirsə, sual cümlələrində istifadə oluna bilir. Bəzi mənasını verib, əvvəldə, ismin əvvəlində gəlirsə, inkar cümlələrində istifadə olunur. Eyni də bəzi mənası, istənilən mənasını verəndə təsdiq cümləsində istifadə olunur. Yazıram burada istənilən mənasında. Bunları sadəcə danışmışam deyə bunlar haqqında çox uzatmıram. İstənilən mənasında təsdiq cümləsində istifadə olunur. You can take any book to read. İstənilən kitabı götürə bilərsən. Deməli, bunların ikisindən sonra da həm sayılan cəm isim gəlir. Sayılan cəm. Həm də gəlir sayılmayan. Bilmirəm, oradan lövhənin bu hissəsi görünür ya yox. Ona görə deyə yazdım. Sayılmayan tək isim gələ bilər. Okey, bunların hər ikisindən sonra of da gəlir. Some of-dan sonra sayıla bilən cəm isim gəlirsə xəbər cəmdə, sayılmayan tək isim gəlirsə xəbər təkdə, any-dən də həmçinin. Okey, bu da aydın oldu. Some-dan any-dən danışdıq. Gəlin, baxaq, a number of. Bunu belə yazmayayım. Bir dən bunu silim. Buradan yer olmayacaq çünki. Bunları yazdırsa, qeyd elədirsə, silirəm. Deməli. Aha. A number of və the number of-dan danışırdıq. A number of. A number of bir sıra deməkdir. Bir sıra. The number of. Nəyinsə sayı deməkdir. A number of-dan sonra gəlir sayılan cəm isim. Cəm isim. İsim. Xəbəri olur cəmdə. Xəbər, cəm. Bunu necə yadınızda saxlaya bilərsiniz? Sanki tərs mütənasib. Baxmayaraq ki, E artikli var, xəbəri cəmdə götürür. A number of-dan sonra da sayılan cəm isim gəlsə də, sayılan cəm isim gəlsə də, xəbər tək olur. Bu, sayılan cəm İsmail-dir. Okey, xəbəri təkdə götürür. Məsələn, yazıram ki,
A number of students. Students. Tutaq ki are ready to tutaq ki explain the grammar, the new grammar. Bu nə deməkdir? Bir sıra şagirdlər yeni qaydanı izah etməyə hazırdılar. A number of-u gördüm, özündən sonra cəm isim gəldi. Xəbəri mütləq şəkildə cəm olacaq. Yox, artıq the number of desəm, the number of students. Tutaq ki, is 17. Şagirdlərin sayı 17-dir. Xəbəri nə dedim? Is dedim. Şagirdlərin sayı, söhbət sayından gedir deyə xəbər olacaq təkdə. Bu hissədə ümid edirəm ki, sizə aydın oldu. Bu da testdə çox düşən suallardan biridir. A number of, the number of. Sayları, xəbərləri daha doğrusu bu formada olur. Sonra var the majority of. Majority of. Majority of, əksəriyyəti deməkdir. Sanki most-un sinonimidir. Most-dan da danışacağım. Bundan sonra da sayılan cəm isim gəlir. Sayılan cəm, xəbər də cəm olur. Xəbər cəm olacaq. A majority of students, şagirdlərin əksəriyyəti. Most da həmçinin əksər deməkdir. Özündən sonra birbaşa isim də götürə bilər. Most-dan sonra of götürüb, sonra da isim götürə bilər. Artıq burada da götürdüyü isim bayaq dediyim kimi ya z artıqlı ilə, ya işarə əvəzi ilə, ya da yerik əvəzi ilə olacaq. Most of the students, şagirdlərin müəyyən bir şagirdlərin, nədir müəyyən iki artıqlı? Müəyyən bir şagirdlərin əksəriyyəti və yaxud most students, əksər şagirdlər artıq bu bütün əksəriyyətdən gedir. Yəni, bütün şagirdlərin əksəriyyətindən gedir. Aydın oldu the majority of, most və a number of, the number of. Majority of kimi minority of da var. O da az bir hissəsi deməkdir. İşləmə qaydaları eyni cürdür. Daha sonra nədən danışaq? Sonra every-dən, each-dən danışmışıq. Düzdürmü? Every, each, either. Either ikisindən biri. Bunlardan danışmışıq deyə qısa-qısa yazıram. Təkrarçılıq olmasın. Bir dənə yadınızda saxlayırsınız ki, every-dən sonra of gəlməz. Amma qalan bütün hamısından sonra tək isim gələcək. Tək xəbər gələcək. Xəbər. Əgər bu ikisindən sonra of gəlsə, cəm isim gələcək, yenə də xəbər təkdə olacaq. Onsuz da ofdan sonra əksər hallarda cəm isim gəlir. Çünki nələrinsə bir hissəsi. Each, deməli, every, hər deməkdir. Hər, every student, hər student, hər tələbə daha doğrusu. Each də həmçinin hər, hər bir deməkdir. Ayrıca da ikisindən biri mənasını verir. Bunun kimi, one-ın da xəbəri həmişə tək olacaq. Xəbər tək. One özündən sonra of götürür və ondan sonraki ismi də one of the students, şagirdlərdən biri. Yenə cəmdə götürsə də xəbər təkdə olur. Çünki söhbət one-dan gedir. Amma buna baxmayaraq, bunların əksi olaraq boss-dan olun xəbərdir, cəmdədir. Onlardan da danışmışıq. Okey, bu hissə aydın oldu. Bunları da silirəm. Başqa nə qaldı? A number of-dan, the number of-dan da danışdıq, most-dan da danışdıq. Any some-dan da danışdıq, either each, one-dan da danışdıq. Bir də ki, bunu da deyim ki sizə, kəmiyyət bildirən sözdən əlavə, əgər ümumiyyətlə isimlərin qabağında bilirsiniz ki, one gəlsə, article gəlsə, isim təkdə olur, isim təkdə olur. Yox, əgər bunlar birdən artıqdırsa artıq, 2-dirsə, 3-dirsə və yaxud həmçinin several ifadəsi var. Several, bir neçə, bir qədər deməkdir. Ancaq və ancaq istifadə olunur sayılan cəm isimlərindən, sayılmayanlarından istifadə olunmur. Bunlar varsa artıq ismimiz cəm olacaq, cəm isim götürəcək. Three, books və s. Əgər yox, bunlardan sonra, bu sayılana aiddir, sayılan. Bunlardan sonra onsuz da sayılmayan isim gələ bilməz. Necə gələ bilirdi? Hissə mənasında. Three pieces of deyə bilərəm nəsə. Və yaxud three slices of deyə bilərəm
və s. Yəni, kəmiyyət bildirən sözdən əvvəl miqdar tutum bildirən ifadə işlətməliyəm ki, onları da sayılmayan isimlərindən istifadə edim. Onları bir daha təkrarlamıraq isim mövzusuna. Onsuz da bilirik ki, article-dır, miqdar saydı, ancaq sayıla bilən isimlərindən istifadə olunur. Bunlar da bizim kəmiyyət bildirən ifadələrimiz. Bu dərsimiz bu qədər. Mütləq şəkildə bu dərsə baxdıqdan sonra test toplusundan işləyin mövzumuzu və mövzunun izahına da test toplusunu LMTV-dən baxa bilərsiniz. Hələlik görüşərik.